Alo. Alo, salam baba. Selam canım. Yaxşısan eşkin, necirsən? Ben canım, sağ ol, məhsusən. Yaxşıyam da, elə gəldi qal burada film gözcək dedim, daha zəhv vurum bilə bə. Seni dünyam kurban. Allah eləməsin, baba. Üşümsən canım, hava soyuq deyir. Yo, çox soyuq da. Baba, Canım. bir söz deyim bilə bə. Canım. Canım sənə qurban olsun. Allah eləməsin, çünkü demə canım. Dünyamsan sən mənim. Qurban olum bilə bə. Dağlardan ucadı uca varlığın. Dünyadan qocadı qoca varlığın. Dönüb başımızda taca varlığın. Bənzərsən ulduzlu bir kainata. Sən mənim şöhrətim, şanımsan ata. Öyrəndim mətlığı, dözümü səndən. Aldım alıbımı, közümü səndən. Ayıra bilmirəm özümü səndən. Qəlbimdə döyünən canımsan ata. Sən mənim şöhrətim, şanımsan ata. Sən mənim nəfəsim, suyum, çörəyim. Qüvvətim, qüdrətim, eşqim, ürəyim. Bir dağsan, silkənib sənə kürəyim. Sənin də ucalır adım dünyada. Sən mənim şöhrətim, şanım sənətim. Qurban olum bilərəm mən. Canımsan. Allah eləməsin, dünyam sənə qurban canım. Günün mübarək olsun, eşqim. Sağ ol, canım, sağ ol. İnşallah 120 mənim yanımda olsun. Canımsan, dünyamsan, yaşayasın. Ağlamam. Allah her bir şey yolunda olasın. Sensiz ölürüm ben.